Ne oldu, görüştün restoran direktörlerine? Eli dolu gelipler. Ha, her şey hazırdı, buradaydı. Ama birinde problem çıkıyor. Hansı? O bıklı. Bak, geçen ayda beni git gele saldı. Ahırda elimi kestim. Yok, o bir şey demedi. O biri, Narbağı. Değirmen hak hesabı Təzəm abine vermişim. Şəxsən. Ola bilməz. Hə də, deyir sizə çatanı da ondan götürərsiniz. Deməli? Ha, bunlar nə vaxt görüşdülər ki? Haqq hesabı da ona verdi. Bu mənim durum onun evinə gedir. Yox, deyir iki gün bundan qabaq restorana gəlmişdi külfətlə. Elə orada imkan elədim, ötürdüm. Hay! At ondan sənə. Uşağda fərasətə baxın. Maladet. İt kimi iyniyə gedib yem yerini tapıb. Mən sizə dedim də. Onun o günkü iki qat söhbəti elə belə deyil. Elə ona görə də restorandan özünə satan haqq hesabı alıb da nəyinə lazımdır sirtməyə atdığınız o it payı? Yox. Burada nəsə var. Dəqiq yoxlamaq lazımdır. Siz gedin özünlə danışın. Bir dişinizə vurun, görün nə deyir. Bir keç restoranda olmayıb, bəlkə yalan deyir o. Bəlkə mən gedim. Boynunu almasa, çəkib iki dənə ona vurur. Yox, lazım deyil. Sən mavin adamsan, özünü yüngül eləmə. Qoy sektor müdürləri getsinlər.